Biz biraz önce danışmıştık, yaraşıqlı kişiden danışacağız bugün. Yaraşıqlı kişi seçilen bir bəydən modelimizdir. O da deyir ki, 11 il əvvəl mən deyir, podiuma çıxanda deyir, qınıyırdılar və deyirdilər ki, bu iş heç də doğru iş deyil. Nələr danışıb, bunu sürətdə görəcəyik. Demək, birazdan biz o məsələyə çatacaq. İndi hələ qanararından danışaq və təbii ki, demək, Rüstəm Cəbrayılovdan söhbət gedir. Yeganə Azərbaycanlıdır ki, moda nümayişləri, onunla başlayır xaricdə bəzi moda nümayişləri və o Best Model of the World 2006 elə adı çəkilən sənətçinin neçə dəfə bəli orada birinci qazanıb və Allah var, çox yaraşıqlıdır da. Demək olar ki, il yarımda yəni öz işimlə məşğul olmuram, yəni modeli sayəsində. Niyə modellikdən uzaqlaşmışsınız? Öz şəxsi işlərim var həqiqətən, öz biznesim var, öz işlərim var. Ona görə bir balaca səfərlərim çox olur. Demək olar ki, ayda bir 4 dəfə, 5 dəfə xarici ölkələrdə olan o qədər işlərim olur ki, həqiqətən. Yəni, öz işlərimlə məşğul olmağa o qədər də vaxtım olmur. İndoneziyada, məsəl üçün, İndoneziyada düyü biznesim var, düyü. Ona bağlı. Yəni, o birisilər demirəm. Yəni. Bu günə qədər, artıq 11 ildir bu işin içindəyəm. 2006-cı ildən. Yəni, dünya birincisi olmuşam. New York, İtaliya, Fransa, İndoneziya, sonra Panama. Yəni, dünya bir çox ölkələrində çalışmışam. Yəni, Azərbaycanda hər hansı elə bir iş olsun ki, mənə təklif gələn iş, həqiqətən də çox səviyyəli və bu günə qədər mən gördüyüm işlərə uyğun bir iş olsun ki, onu da qəbul edirəm. Yəni, işləmişəm bu günə qədər. Yəni, mənim çəkildiyim film var, Don Marlione. Çox qəşəng filmdir. Amma yenə də gözəl bir təklif olsa, mən qəbul edərəm, çəkilərəm, işlərəm. Çünki bir bazı yəni də çox, yəni çox dərinə həqiqətən də, yəni patriot insanam. Öz ölkəmiz üçün, öz vətənimiz üçün əlindən gələn eləməyə çalışaram. İstəyirəm ki, Azərbaycanda da film sahəsi, reklam sahəsi, modelli sahəsi inkişaf etsin. Dünyanın hər yerində modellər çalışır hansısa bir modellerlə. Yəni, dünya hər bir yerində təbii ki, olmalıdır. Yəni, tekstil olmalıdır, öz brendləri olmalıdır. Və çox təəssüflər ki, Azərbaycanda çox az, yəni öz tekstilimiz Azərbaycana məxsus olan. Və yaxud da ki, Azərbaycanda açılan, Azərbaycanda fəaliyyət göstərən hansı bir tekstil öz yerli modellərindən istifadə etmir. Yəni, ancaq xaricdən dəvət olunur. İndi bu dəqiqə mələ gəlir ki, davranım da hansısa Ukrayna, Ukraynadan dəvət olunur, modellər dəvət olunur. Ən azından Gürcistandan, yox, ucuz olmağına yox, bir balaca ad baxımdan ki, yəni ki, bizim tədbirlərdə iştirak edilən modellər xaricdəndir. Məsəl üçün, mən dünya birincisi oldum, mən iki dəfə Azərbaycan birincisi oldum. Yəni, Azərbaycana gələndə mən elə qiymətdən çəkiş eləmək istəyirdilər ki, yəni, bu, yəni, mən gücünə qədər gördüyüm işlərə uyğun bir iş deyildi. Amma New York Fashion Week-lərində, İtaliya, Fransa, yəni onlarda iştirak edəndən sonra artıq bir bazı qiymət qalxdı. Yəni sən xaricdə oldun, qayıtdın Azərbaycana, hə, o baxımdan bir bazı qalxdı. Amma belə-belə fikirləşəm ki, yəni yenə də xaricdən, yəni bilmirəm, yəni ad baxımdandır. Əslində olan istedad deyil burada, əslində olan yəni bir bazı yəni xaric məsələsidir, mənə gəlir.